Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 8-ci müraciət dərsli kitabından səhifə 89-da olan məsələlərin izahını verəcəm. Burada mövzumuz trapesiyadır, trapesiyanın orta xətti mövzusuna aid məsələlərdir. 10-cu məsələ ilə davam edirik. Deyir ki, ABCD trapesiyasının AB yan tərəfi MN nöqtələri ilə 3 kongruent parçaya bölünüb və bölgü nöqtələrində trapesiyanın oturacağına paralel düz xətlər çəkilib. Verilənlərə görə MY və NF parçalarının uzunluqlarını tapın. Fikir versəz görərsiniz ki, dediyinə görə də M ilə N, deməli AB parçasına 3 kongruent parçaya bölübdür. F ilə də Y, CD parçasını 3 kongruent parçaya bölübdür. İlk əvvəl biz baxsaq, baxın burada yaranmış bu trapesiyaya baxsaq, görərik ki, burada NF hansı parçadır? Orta xəttdir. Görürsünüz? Çünki yan tərəfi MBCY, MBCY trapesiyasında NF orta xəttdir. Orta xətt olduğuna görə nəyə bərabərdir? Oturacaqları cəminin yarısına, yəni MY ilə BC-nin cəminin yarısına. MY Y-dir. Bunu gəlin altdan yazaq. NF-in uzunluğu nədir? X. MY-nin uzunluğu nədir? Y. BC nədir? 4/2. Belə bir bərabərliyi aldıq. İndi bir də uşaqlar gəlin baxaq burada olan ANFD trapesiyasına. Bəs bu trapesiyada MY hansı rolu oynayır? MY burada artıq bu trapesiyanın orta xəttidir. Görürsünüz, yan tərəflərinin mərkəzini birləşdirib də. Deməli, ANFD, ANFD trapesiyasının MY orta xəttidir. Orta xətt olduğuna görə MY nəyə bərabərdir? Bərabərdir oturacaqları cəminin AD ilə NF cəminin yarısına. MY-nin uzunluğu Y-dir, AD-nin uzunluğu 13-dür, NF-in uzunluğu X-dir, bölünsün ki. Baxın, burada da belə bir bərabərlik aldıq. Bu iki bərabərlikdə, bərabərliyi biz birləşdirsək, yəni, məsələn, burada Y-in yerinə gətirib bu ifadəni yazsaq, necə olar? X bərabərdir, Y-in əvəzinə yazıram 13 üstəgəl X/2, üstəgəl 4/2. Burada da X nəyə bərabərdir? 2, sürətdə 2-ni ortaq məxrəcə gətirirəm, 13 üstəgəl X/4, 4-ü 2-yə vuranda 8 olur. Daha sonra x nəyə bərabərdir? 13-dən 8-i toplayıram, 21 üstəgəl x, bu 2-i də düşürdürəm aşağı məxrəzdə 2 ilə vururam, eləyir 4. Tənasüblə hesablasaq buradan 4x bərabərdir 21 çıx x-a, daha doğrusu 21 üstəgəl x-a, 4x-dən x-a çıxanda 3x bərabərdir 21-ə, x də bərabərdir 21-i 3-ə bölürük 7-yə. Beləliklə, x-in qiymətini tapdıq ki, x 7-dir. X nədir? NF-dir də. Deməli, NF 7-dir. Onda Y-i də tapaq. Y bəs nəyə bərabər idi? 13 üstəgəl X/2-yə. X-in yerinə 7 qoyuram. 20/2 eləyəcək 10. Y bizdə nə idi? MY. Deməli, tapdıq ki, MY-nin də uzunluğu ona bərabərdir. Belə, baxaq indi 11-ci məsələyə. 11-ci məsələdə deyir, M-in trapesiyanın orta xəttidir. Şəkildə verilənlərə görə trapesiyanın oturacaqlarını tapın. İndi burada M-in orta xətti. Birinci baxıram A, B, S üç bucağına. A, B, S üç bucağında MK orta xətti. Nəyə görə? Çünki baxsaq, məsələn, bu A, B, A, S bucağının bir tərəfini kəsən düz xətt, bərabər şəkildə kəsən düz xətt, deməli, bu, bucağın digər tərəfini də bərabər parçalara böləcək. Bu, bərabər parçalara böldüyünə görə, deməli, MK bizim ABC üç bucağının orta xəttidir. Üç bucaq ABC-də, deməli, MK orta xəttidir. Əgər orta xəttdirsə, onda, deməli, oturacağın yarısına bərabərdir də uzunluğu. MK-nın uzunluğunu bilirik 3-dür. Onda biz buradan BC-nin uzunluğunu tapa bilərik. Tapırıq ki, BC 3/2 6-ya bərabərdir. BC-ni tapdıq. BC 6-dır. Gəlin, indi digər oturacağı tapaq.
İndi baxıram A, C, D üç bucağına. Üç bucaq deməli A, C, D-də isə KN orta xətti. KN necə deməli orta xəttdirsə, nəyə görə orta xəttdir? Çünki baxsaq A, C, D bucağının bir tərəfini bərabər şəkildə bölən paralel düz xətlər mütləqdir ki, digər tərəfində bərabər şəkildə bölür. Deməli onda A, C, D-nin nədir? Orta xəttidir. Bu nəyə görə biz bunları deyirik? Paris teoreminə əsasən. Biz Paris teoremini öyrənmişdik də. KN-in uzunluğu nədir? 2 üstə gəl 3. Yəni 5-dir də. KN 5-dir. KN 5-dirsə, KN nəyə bərabərdir? Oturacağın yarısına. Onda buradan AD-ni biz tapa bilərik ki, 2 KN-ə bərabərdir. KN-in də uzunluğu 5-dir. 5-i də 2-yə vururuq, 10-a bərabər olur. Bu şəkildə bizdən verilmiş trapesiyanın oturacaqlarını tapmış olduq. AD 10, BC isə 6-ya bərabərdir. Baxaq 12-ci məsələyə. Keçir. 12-ci məsələdə deyir ki, oturacaqları 6 cm və 14 cm olan trapesiyanın orta xəttinin diaqonallar arasında qalan KL məsafəsi, KL parçasının uzunluğuna. Bu 11-ci məsələyə oxşardı. Burada isə biz tapmalıyıq MK-nın və KL-nin uzunluğunu. Yenə də baxırıq A, B, C üç bucağına. A, B, C üç bucağına. M-in orta xətt olduğuna görə, deməli, bizim A, B, C üç bucağının da, A, B, C üç bucağının da orta xəttidir MK. Çünki buradan bərabər parçalar ayırıb da, ona görə orta xəttdir. MK orta xəttdirsə oturacağın yarısıdır. B, C-nin yarısına bərabərdir. B, C-nin uzunluğu 6-dır, 6-nın yarısı 3 olur. Hansı üç bucağa baxırdıq? Deməli, ABC üç bucağına. Tapdıq ki, MK-nın uzunluğu 3-dür. İndi baxıram digər üç bucağa. Yəni, buradakı ACD üç bucağına. ACD üç bucağında KN orta xətti. Çünki bu trapesiyanın orta xətti olduğuna görə M-in, KN də ABC. A, C, D üç bucağının orta xəttidir. KN orta xətti. Orta xətt olduğuna görə oturacağın yarısına bərabərdir. Oturacaq AD-dir də. AD-nin yarısı. 14 böl 2, 7. KN də 7-dir. KN-in uzunluğu 7-dir. Bəs LN neçədir? LN-ə baxsaq. LN. LN də B, D, C üç bucağının orta xəttidir də bu LN. Bu da B, C-nin yarısıdır, yəni 3-dür. MK ilə LN bir-birinə bərabər olur. Çünki eyni oturacaqdır da, üç bucağda oturacaqlar eyni olduğuna görə. Yenə də yazaq LN, yazaq üç bucaq B, D, C-də. LN bərabərdir B, C oturacağının yarısına, yəni 6-nın yarısı 3-ə. Biz onda buradan KL məsafəsini tapa bilərik. KL məsafəsi KN çıxılsın, deməli KN çıxılsın LN-ə. KN-in uzunluğunu bilirik 7-dir, LN-in uzunluğunu da bilirik 3-dür. Tapdıq ki, KL məsafəsi 4-ə bərabərdir. Burada LN-lə MK-nın uzunluqları eynidir. Yəni bunu da yaza bilərsiniz, bu şəkildə də tapa bilərsiniz LN-in uzunluğunu. Həsan, bizdən KL-in uzunluğunu soruşurdu, 4-ə bərabərdir. Baxaq indi 13-cü məsələyə. 13-cü məsələdə deyir ki, ABCD trapesiyası verilib, burada BC, CD-yə bərabərdir. AC isə tən böləndir. ACD bucağının dərəcə ölçüsünü bizdən soruşur. İndi fikir versək, burada AC tən böləndir. Yəni, A bucağını yarı bölübdür. Burada nöqtə qoyduğuna görə biz bilirik ki, A bucağını yarı bölübdür. Və iki paralel düz xətt AC-də onları kəsən. Onda burada necə bucaqlar yaranır? Bax, bu bucaqla bu bucaq necə bucaqdır? Daxili çarpaz bucaqlardır. Və mən buna bir alfa desəm, bu da alfa olacaq. Axı, AC tən böləniydi. Tən bölən olduğuna görə deməli bu bucaq da alfadır. İndi buradakı üst bucağa fikir verək. Gəlin buranı silim. Artıq bu xəttlər bizə lazım deyil. Bildik ki, deməli, B, A, C ilə B, C, A bucaqları bir-birinə bərabərdir. Deməli,
BAC bərabərdir bucaq BCA-ya. Və bu o deməkdir ki, ABC üç bucağı necə üç bucaqdır? Bərabər yanlı. Çünki oturacağı bir çi bucaqlar bir-birinə bərabər olduğuna görə bu üç bucaq bərabər yanlıdır. Və AB də bərabərdir BC-yə. BC eyni zamanda CD-yə bərabər idi. Deməli, bu üçü bir-birinə bərabərdir. İndi baxırıq. ABC üç bucağına. ABC üç bucağında daxili bucaqların cəmini 180 dərəcəyə bərabər edirəm və alfanın qiymətini tapıram. Biz bilirik ki, üç bucağın daxili bucaqların cəmi 180 dərəcədir. Alfanın üstünə alfa gələndə 2 alfa bərabərdir. 180-dən 110-u çıxanda 70 dərəcə. Alfa da bərabərdir. 70 dərəcəni bölürük 2-yə. Alfanı tapırıq ki, alfa 35 dərəcədir. Alfa bucağının dərəcə ölçüsünü tapdıq ki, 35 dərəcədir. Onda A bucağının dərəcə ölçüsü neçə olacaq? A olur deməli neçə? 70. 2 alfa daxı. 35, 35, 70. İndi bir şeyə fikir veririk ki, burada A, B, C, D trapesiyası bərabər yanlı trapesiya oldu. Nəyə görə? Biz çünki ispat elədik ki, A, B ilə C, D bir-birinə bərabərdir. Bu ispat elədiyimizə görə deyirik ki, A, B, C, D trapesiyası bərabər yanlı trapesiyadır. Bərabər yanlı trapesiyada biz demişdik ki, oturacağı bitki bucaqlar bir-birinə bərabər olur. Onda B bucağı 110 dərəcədirsə, bax bu bucaqda 110 dərəcə olacaq. C bucaqda 110 dərəcə olacaq. B deməli bərabərdir C-yə və 110 dərəcə olacaq. Alfanı da biz tapdıq ki, alfa 35 dərəcədir. Onda X-i buradan tapa bilərik. X nədir? C bucağından alfanın dərəcə ölçüsünü çıxsaq, X-i alarıq. C 110 dərəcədir, X də 35 dərəcədir. 110-dan çıxırıq 35 dərəcəni, qalır deməli 75 dərəcə. Bu şəkildə deməli bizdən tələb olunan X-in dərəcə ölçüsünü tapmış olduq. Baxaq indi 14-cü məsələyə. 14-cü məsələdə KLMN trapesiya, bərabər yanlı trapesiya verilib. KNM bucağı 60 dərəcə verilib, LM 7 cm, MN 6 cm verilib və bizdən KLM. Yəni, bu bucağı trapesiyanın orta xəttini soruşur. Bərabər yanlı trapesiya olduğuna görə oturacağı bitki bucaqlar bir-birinə bərabərdir. Onda K bucağı da 60 dərəcədir. K bucağı ilə N bucağı bir-birinə bərabərdir 60 dərəcədir. Çünki oturacağı nədir? Bitki bucaqlarda. Bu da bərabər yanlı trapesiyada bir-birinə bərabər olur. Bunları biz öyrənmişdik. Onda L bucağı ilə eyni zamanda demişdik trapesiyanın bir tərəfə bitki bucaqların cəmi nəyə bərabərdir? 180 dərəcə. Onda K ilə L-in cəmi 180 dərəcə olacaq. K-nı bilirəm 60 dərəcədir. L-i də X götürürük və X-in qiymətini buradan tapırıq. 180 çıx 60, eləyir 120 dərəcə. X-in qiymətini tapdıq. İndi trapesiyanın orta xəttini tapaq. Trapesiyanın orta xəttini necə tapa bilərik? Buradan hündürlükləri çəkməklə. Bax, bu şəkildə hündürlükləri çəkirəm. Hündürlükləri çəkirəm. Onda bu 60 dərəcəlik bucaqdırsa, bu bucaq da 30 dərəcədir. 30 dərəcə bucaq qarşısında duran katet, bura bir məsələn A desək, AN onda nəyə bərabər olacaq? 30 dərəcə bucaq qarşısında duran katet hipotenuzun yarısı, yəni MN-in yarısı olacaq. AN bərabərdir deməli MN-in yarısına. MN 6-dırsa yarısı neçədir? 3-dür. 3 bucaq MAN-dən söhbət edirik. 3 bucaq MAN-də. Aha. AN-ı tapdıq 3-dür. Bu bərabər yanlı trapesiyada bu da 6-dır. Eyni qayda ilə baxsaq KB də 3-dür. Yəni yenə də bu 60 dərəcə, bu 30 dərəcə, 30 dərəcə bucaq qarşısında duran KB tərəfi hipotenuzun LK-nın yarısı, yəni 3 olacaq. BA isə BA-nın uzunluğu bax buradan bura qədər məsafə elə kiçik oturacağa bərabərdir də LM 7-dir. Yazıram BA bərabərdir LM, o da 7-yə. Onda biz artıq böyük oturacağı, yəni KN-i tapa bilərik. KN, KB üstə gəl, BA üstə gəl, AN cəminə bərabərdir. KB 3, BA 7, AN 3. Elədi 13. Böyük oturacağında uzunluğunu bilirik, kiçik oturacağında uzunluğunu bilirik. Artıq orta xətti tapa bilərik.
Orta xətt nəyə bərabərdir? Oturacaqlar cəminin yarısına. KN ilə LM-in cəminin yarısına. KN 13, LM 7. 13-ün üstünə 7 gəlib 2-yə bölürük. Eləyir 20, 20-ni də 2-yə böləndə 10-a bərabər olur. Belə, orta xətt 10 oldu. KLM bucağı isə 120 dərəcəyə bərabər oldu. Baxaq indi 15-ci məsələyə. 15-ci məsələdə deyib bərabər tərəfini 3 bucaq çəkin. Bu 3 bucağın orta xəttini çəkdikdə alınan 3 bucaq və trapesiya haqqında fikirlərinizi bildirin. Bir dənə bu şəkildə bərabər tərəfli 3 bucaq çəkirəm. Bərabər tərəfli olduğuna görə 3 tərəfinin də uzunluğu eyni olur. Deyək ki, x-dir. Hər biri x-dir. Bu 3 bucağın orta xəttini çəkirəm. Orta xətt olduğuna görə yan tərəfləri neyniyib bərabər olaraq bölübdür. Yəni, buranın da uzunluğu x bölü 2-dir, buranın da uzunluğu x bölü 2-dir, bunlar da x bölü 2-dir. Nəyə görə? Çünki yan tərəflər x idi axı, yarısı da x bölü 2 olacaq. Bəs orta xətt nədir? Üst bucağın orta xətti oturacağın yarısı olur. Oturacağımız x-dirsa, orta xətt nə olacaq? X bölü 2. İndi baxaq, bizdən deyir ki, burada yaranan üst bucaq və trapeziya haqqında fikrinizi bildirin. İlk öncə gəlin, burada yaranan üç bucağa baxaq. Baxın, bu üç bucaqdır burada yaranan orta xətti çəkəndə. Bu üç bucağın haqqında nə deyə bilərik? Fikir verin, üç tərəfinin də uzunluğu x bölü 2-dir. Yəni, bu üç bucaq bərabər tərəfli üç bucaqdır. Bərabər tərəfli üç bucaqdır burada. İndi yazaq. Trapesiyaya baxaq. Burada yaranan trapesiya budur. Trapesiyamız necədir? Yan tərəflərə baxsaq, görərik ki, x bölü 2, yəni eynidir uzunluqları. Yəni, onda bərabər yanlı trapesiya olur. Belə, burada yaranan üç bucaq deməli, bərabər tərəfli üç bucaq. Trapesiyamız isə bərabər yanlı trapesiya olmuş olur. Baxaq 16-cı məsələyə. 16-cı məsələdə deyir ABC üç bucağında M-in orta xəttidir. AB-nin uzunluğunu verib 10, BC-nin uzunluğunu verib 12, AC-nin uzunluğunu verib 14. Orta xəttin bu üç bucaqdan ayırdığı trapesiyanın perimetrini bizdən istəyir. M-in orta xətti olduğuna görə AB-ni yarı bölüb də, yəni AM-lə MB-nin uzunluqları eynidir. AB-nin yarısıdır. AB 10-dur, onun yarısı 5-dir. Tapıram ki, AM də 5-dir, MB də 5-dir. Daha sonra BN ilə də NC-nin uzunluqları eynidir. BC-nin yarısıdır. BC deməli uzunluğu 12-dirsə, 12-nin yarısı 6-dır. BN də 6-dır, NC də 6-dır. M-in də orta xətt olduğuna görə oturacağın yarısıdır. Oturacaq 14-dür, yarısı 7-dir. Tapdım ki, bu da 7-dir. Artıq biz burada yaranan trapesiyanın bütün tərəflərinin uzunluqlarını bilirik. Perimetri hesablaya bilərik. Perimetr bərabərdir. AM üstə gəl M-in üstə gəl NC üstə gəl AC. AM 5-dir, M-in 7-dir, NC 6-dir, AC də 14-dir. Toplayanda 12, 20, 32. Tapdıq ki, perimetrim, yəni bu trapesiyanın A, M, N, S trapesiyasının perimetri 32-yə bərabərdir. Baxaq 17-ci məsələyə. 17-ci məsələdə deyil, Nərgizə verilən ev tapşırığı məsələsində JM konqruyentdir KL-ə. JM ilə KL konqruyentdir. Bizə deyir ki, Nərgiz MJKL trapesiyasında MJL üç bucağı ilə LKM üç bucağının kongruent olduğunu ispat etməlidir. Bu məsələni siz də həll edin. Baxaq, bunlar hansı üç bucaqlardır? Deməli, MJM. Bax, bu üç bucaq. MJL. Bu üç bucaqla növbəti üç bucağımız da LKM. Bax, bu üç bucağın kongruent olduğunu ispat etməliyik. Bu üç bucaqlara baxıram. Bu üç bucaqların MJ tərəfi ilə KL tərəfinin kongruent olduğunu bizə veribdir. Daha sonra ML isə ortaqdır. Hər iki üç bucaq üçün oturacaqdır da ortaqdır. Biz də bilirik ki,
MJ KL ile beraber olduğuna göre, MJ ile KL nədir? Trapeziyanın yan tərəflərdə bir-birinə beraber olduğuna göre, deməli bu trapeziya beraber yanlı trapeziyadır. Beraber yanlı trapeziyanın da diagonalları kongruent olduğuna göre, MK da kongruentdir J ilə. MK ilə KL bizim bu üç bucaqların eyni zamanda tərəfləridir, üçüncü tərəfləridir. Bir-birinə kongruentdir. İndi baxın, bu üç bucaqların üç tərəfi də bir-birinə kongruent oldu. Onda deyirik ki, tərəf, tərəf, tərəf əlamətinə görə bu üç bucaqlar bir-birinə kongruentdir. Bu şəkildə məsələni ispat eləmiş olduq. Belə, səhifə 89-dakı məsələlərin izahını yekunlaşdırdıq. Bu videomuzda bu qədər. Sağ olun.